düşmanlara karşı çıkıp onlarımızın müdafiəsində olmuştu. Qarabağ döyüşlərdə xalqımızın qəhrəman oğulları igidlik rəhminə göstərmişdi. Lakin bunlar üçün xalq düşman bəzi hallarda öz məkirli niyyətlərini həyata keçirə bilmişdi. Buna Qazan faciəsi misal göstərmə olan 1992-ci il 26 fevralda Qazanda baş verən Qazanda olan soyqırım düşmanın qatarlığından öncü vəşiliyinin nümunəsidir. Onlar müharibə qanunlarını pozaraq uşaqlara, qocalara, xəstələrə, Qazan şəhərinin dinc əhalisinə qarşı amansız qətillər törətmişdilər. Bununla da özlərini bütün dünyaya vətən qarşı kimi tanıtmışdılar. Ancaq bunlar qeydə qalmadı. İlgis sərkərlərimizin, şanlı ordumuzun, qəhrəman əsgərlərimizin şücaəti sayəsində Qazanın qisası məhfur düşmənlərdən alındı. Ölkəmiz təbirinə qovuşdu. Başına hava gəldi uzun bilirlər, ərənlər, icidlər, gəldilər coşa. Zəfər libasını giyib gəlmişəm, Qazanım, Qazanım, sənə gəlmişəm. Həm ona anlayan, unutmayaq biz, dünyada yaransın qara himnimiz. Qazanın nurunu, Qazanın hücünü, vətən ağrısıdır bu matəm günü. İpi başlasında olan düşmənlər, o gün Qazanıya hücum etdilər. Nə qoca, nə qadın, uşaq demədən, yüzlərlə məzumu şəhid etdilər. 26 fevral o qanlı gecə, böyük bir faciə gördü Xocalı. Yer göy ağladı, onun halına, bir anə şəhərə döndü Xocalı.